Bugün Şəki Məhkəmə Kompleksində Şəki Ağır Cinayətlər Məhkəməsinin hakimi Rafail Əliyevin sədirliyi ilə 2021-ci il aprelin 14-də Yevlağın Aşağı Bucaq kəndində Cüccə Sexində qısa qapanmadan dünyasını dəyişən Səidə Hüseynovanın ölümündə təqsirləndirilən Kəlbəcər rayon sakini fizika müəllimi Elnur Hüseynovun məhkəmə prosesi keçirildi. Məhkəmə prosesində öncə dövlət ittihamçısı çıxışlara başlanıldı. Dövlət ittihamçısı ilk olaraq çıxış elədi. Elnur Hüseynova 20 il cəza tələb elədi. Daha sonra isə Elnur Hüseynovun vəkili və Elnur Hüseynov özü çıxış etdi. Elnur Hüseynovun vəkili Zabil Qəhrəmanovun müdafiəsi o qədər mükəmməl idi ki, hər kəs bu çıxışdan sonra detalına qədər, o qədər yerli yerində bütün nöqsanları və bu nöqsanların niyə yarandığını o qədər açıq şəkildə izah elədi ki, bu çıxışdan sonra hər kəs məhkəmənin məşvərətə gedib Elnur Hüseynova bəraət verəcəyi gözlənilir. Lakin bunun əksinə olaraq Elnur Hüseynovun son söz çıxışı dəfələrlə hakimlər tərəfindən dayandırıldı. Ona son sözünü deməyə imkan vermirdilər ki, qısa-qısa de. O isə bildirdi ki, mənim taleyim həll olunur və mən istəyirəm ki, son sözümü deyim. Bu son sözdən sonra isə məhkəmə məşvərətə getdi. Hökum çıxartmaq üçün 5 dəqiqəlik məşvərətdən sonra hakim gəldi və dövlət ittihamçısının tələb etdiyi 20 il cəzadan 1 ilin əskik deməklə 19 il həbs cəzası oxudu. Mən başa düşə bilmirəm. İndi mən vəkili ilə danışacağım. O sizə daha yaxşı analizli, analitik cavablar verəcək. Amma bu məhkəmə prosesinə qədər bütün məhkəmə proseslərində eyni halı gördüm. İlkin Süleymanovun da məhkəmə prosesində, Əvəz Zeynalının da, digərlərinin də hamısında eyni şey baş verir. Dövlət ittihamçısı nə yazırsa Allah deyən kimi qəbul eləyirlər, konstitusiya kimi qəbul eləyirlər. Akşilər, əgər bu dövlət ittihamçısının dediyinin əsasında bu qədər ildən sonra həmin cəzanı verəcəkdinizsə, bu məhkəmə araşdırmasına nə ehtiyac var idi? Niyə insanları xərcə salırsınız, vaxtını alırsınız? Elə polis idarəsində, prokurorluqda cəzasını verin, getsinlər. Məhkəmələr də ləğv eləyin. Bu məhkəmələr dövlət ittihamçılarının, dövlət ittihamçısının dirijorluğu ilə hökum verəcəksə, bu məhkəmə binalarına tikilən xərc, o hakimlərə verilən maaşlar nədən ötürüdür? Həmin pulu versinlər dövlət ittihamçısına, ölkədə cinayətkarları, dövlət ittihamçıları qorusun, günahsız insanları isə cəzalandırsın və içəriyə salsın. Zabil bəy, bugünkü məhkəmə prosesi ilə bağlı izləyicilərimizə siz daha analitik şərh verə bilərsiniz. Lütfən bu məhkəmə prosesində baş verənlər niyə Elnur Hüseynovun bəraətini tələb elədiniz və nəyə görə hakim sizin çıxışınızdan sonra ona qarşı qaldırılmış iki maddəni çıxartdı? Mən bir şey qeyd edeyim ki, siz özünüz o prosesi izlədiniz. İttiham tərəfi durdu, ittihamı üzündən oxudu. Mən isə öz çıxışımı, ittihamı təkzib eləməklə bağlı faktlar və sübutlar üzərində durdu. Götürdü ittihamçının dediyi, hansı ki, heç bir əsasa olmayan, əksinə cinayətçi materiallarında olan sübutlarla təkzib edilən bir ittihamını təsdiq edərək şəxsi 19 il müddətini azadlıqda məhrum etmə cəzasına məhkum edir. Məsələ nədən ibarət? Məsələ ondan ibarətdir ki, məhkəmə prosesi Azərbaycan Respublikası Cinayət Prosessual Məcəllərində, eyni zamanda Azərbaycan Respublikası Konstitusiyasına görə çəkimə prinsipi əsasında aparılır. Yəni çəkimə prinsipində sübut etmə vəzifəsi belə götürək ki, təqsirləndirilən şəxsin deyil, ittiham tərəfinin üzərinə düşür. Ancaq mən belə başa düşürəm ki, artıq Azərbaycanda məhkəmənin belə götürək aparılma prinsiplərində də müəyyən dəyişikliklər var ki, artıq çəkimə deyil, inkvizisyon prinsipdən söhbət edir ki, yəni təqsirləndirilən şəxs özü sübut olunmalıdır ki, eləməlidir ki, mən cinayətkaram. Yəni bunların dediyi ondan ibarət idi. Lakin mən bir şey qeyd etmək istəyirəm ki, bunun səbəbləri nədən ibarətdir? O məhkəmə hakimlərindən ikisi Polad İsmayılovu 11 il ölüm işi ilə bağlı azadlıqdan məhrum eləmişdilər. Ali məhkəmə həmin hökmü ləğv eləyib apellyasiyanın qərarı. İndi burada apellyasiya baxışındadır. Onlar növbəti dəfə də bu addımı atmalı idilər.
Çünki onlar o işdən sonra cəzalandırmadılarsa, indi növbəti dəfədə başqa bir qurban seçiblər. Bu da Elnur Hüseynovdur, onu məhkum elədilər. Məhkəmə prosesi başlayan bir gündən məhkəməyə sədirliyinə təqsirləndirən şəxsi başı ilə hədələyirdi. Siz buna hamısını fikir verdiniz. Bəli. O danışdıqca başı ilə hədələyirdi. Hətta siz fikir verdiniz son sözdə belə. İmkan vermədi ki, ona söz danışmağa. Sözünü kəsdi, hansı ki, cinayət prosesual məcəlləyə görə təhsiləndən şəxsin son sözünü kəsmək olmaz. Amma belə çıxır ki, cinayət prosesual məcəllə qalıb bir qırağda, kimlərinsə, belə gedir, kimlərindənsə xoşu gəlməməsi qaydaları üzərində məhkəmə prosesi aparılır. Mən o məsələləri mən qaldırmışdım 122.6 ilə bağlı. Hələ çıxışımdan qabaq qeyd edirəm ki, hətta bu ittihamı belə götürək ki, verilmənin özündə də bir uyğunsuzluq var. Sonra 122.5 ilə 122.11 arasındakı uyğunsuzluqlar. Yəni bir tərəfdən belə götürək ki, tamah niyyəti ilə mən adam öldürməyə gedirəm, digər tərəfdən quldurluq eləyirəm. Məsələ burdadır ki, yəni bunların ikisi də əmlak ələ keçirməklə bağlı olan hərəkətlərdirsə, bunun hansını eləyibdir bu? Sonra mən bu məhkəmə prosesində Bakı Dövlət Universitetində oxuduğum vaxtı mənə cinayət hüququnun nəzəriyyəsini keçəndə bizə öyrətdikləri artıq qaydaların işləmədiyinin belə götür şahid oldum. Çünki bizə izah edilmişdi ki, təqsirləndirilən şəxsin niyyəti ilə əhatə olunmalıdır hər bir əməl. Əgər onun niyyətindən kənarda baş verirsə, aydın məsələdir ki, onunla bağlı şəxsə ittiham vermək olmaz. Yəni, təqsirləndirilən şəxsin döyülərək verdiyi ifadəsində göstərir ki, Səidə Hüseynova öləndən sonra mən onu yandırmışam. Yaxşı, təqsirləndirilən şəxs ölüyə necə əzab verə bilərdi? Ekspertlər isə tamam başqa şey deyir. Əgər ölübsə, bana necə əzab verə bilərəm? Mən ona görə deyirdim, 122.4 də burada yoxdur. Yəni, ümumiyyətlə mən bəraət istədim və bəraətimi də əsaslandırdığım hallar var. Siz bir şeyə fikir verin ki, burada həm də başqa bir şeyi kəşf elədik ki, siz fikir verdiniz, onu ittihamçı durdu, dedi, məhkəmə də onu təsdiq elədi. Hansı ki, mən keçən dəfə demişdim ki, şəxsin üzərində xəsarətlər aşkar edilməyib. Yəni, ekspert tərəfindən müayinə ediləndə, zərər çəkmiş şəxsin üzərində ağır dərəcəli bədən xəsarəti olması müəyyən edilməyib. Yəni, bıçaqla yetirilməyə xarakterik. Eyni zamanda heç yüngülü də olmuyor. Ümumiyyətlə, bıçaq xəsarətindən söhbət getməyib. Orada nəyə görə? Ona görə ki, mən dedim ki, daxili orqanlar zədələnməyibdir. Eyni zamanda zərər çəkmiş şəxsin bütün daxili orqanları və ürək damarlarının əsarəti demək olar ki, dolu qanlıdır. Belə olan halda bıçaqlanma olsaydı, onda az qanlıq olmalıydı damarlarda. Lakin bunlar baş verməyib. Amma siz fikir verdiniz, prokurorluq onun üstündə durdu, ittihama da 30 durub ki, bədəni müxtəlif nahiyələrdən bıçaqla vurub, məhkəmə də onu təsdiq edir. Hansı ki, artıq belə çıxdı ki, prokurorluq özü, öz mülahizəsinə əsasən, şəxsinə belə götürək ki, ağır dərəcəli bədən xəsarəti yetirmək, səlahiyyətini yetirməklə bağlı olan məsələ ilə bağlı rəy verə bilər. Onun fikirləri önəmlidir, ekspertizə rəyindən də belə götürək ki, üstün dayanır. Artıq belə çıxır ki, patoloji anatomiya birliyini Səhiyyə Nazirliyinin adı bağlasınlar, elə onlar nə deyirlərsə o da keçsin də, bu belə olmur axı. Və bizim dediklərimizi siz fikir verdiniz ki, ümumiyyətlə, bütün məhkəmə proseslərində müdafiə tərəfinin fikirləri belə götürək ki, vecinə də almırlar, saymırlar da, deyirsən nə danışırsan danış, mən öz bildiyimi eləyəcəm. Bu nədən irəli gəlir? Bu ondan irəli gəlir ki, bunlar heç nədən qorxmurlar, çəkinmirlər. Bu hakimlərin haqqında xüsusi qərar çıxarılmalıdır ki, əgər bu prosesual qaydaları pozur, şəxsi qanunsuz olaraq azadlıqdan məhrum eləyirsə, və bu görünəndirsə, birincisi bu cinayət məsuliyyətinə cəlb edilməlidir, ikincisi də ki, prosesual qaydaların pozulması ilə çıxartdığı qərarlara görə bunların haqqında xüsusi qərar çıxartmalıdır. Bir dənəsi edilmir. Mən sizə dedim, nəyə görə? Yaxşı, mən yalan deyirəmsə, ali məhkəmədə yalan deyir. Götürdülər, 11 il cəmatın ailəsini dağıtdılar, uşaqlarını saldılar çöllərə, 11 il apardılar, yatızdırdılar, bunu mən bu söz deyimsə, 11 il azadlıqdan məhrum elədilər, indi ali məhkəmə təzərkən 3 ildən 4 ildən sonra onun qərarını ləğv edib, göndərib apellyasiya, elə bilmirəm apellyasiyada nəyini. Çünki kasasiya instansiyasının göstərişləri olur ki, yəni burada adam cinayət eləmir. Yaxşı, növbəti qurban mən təəccüblənmirdim, çünki onlar bir dəfə də Polad İsmailov eləyiblər. Yəni, mən ondan təəccüblənmədim, heç bir təəccübüm də yoxdur. Mən bunları gözləyirdim və gözləntilərim də yerini aldı. Biz dedik ki, bunun verdiyi ifadə, mən deyirəm ki, işgəncə altında verilib. Onun biləyində, dizində, ayaqlarının altında xəsarətlər var. Mən deyirəm ki, bu belə götürək ki, dərin bir məsələ deyilir. Mən durduğum yerdə bu ayaqqabını ona görə geyinmişəm ki, ayağıma. Bunu məni yan təsirlərdən qorusun. Mən götürək bu ayaqqabını, girək, dəmirə nə qədər istəyirsiniz, onun altı ilə döyüm, nə eləyim,
Görün, mənim əmlakda xəsarət yarana bilər. Gördünüz, heç ona fikir vermək. Biləyində, deyir, məni göydən açmışlar, xəsarət var. Dizində xəsarət var. Görün, ekspertiza idarələrini eləyir. Götürürlər bu ekspertiza idarələrindən, giriblər əlbirliyə, prokurorluq, polis. Götürüb yanına bir rəy yazdılar ki, bunda heç bir xəsarət aşkar edilmədi. Yaxşı, mən 14-ündə gəlib təqsirləndən şəxsən görüşəndə, mən yazıram ki, biləyində, dizi qapağında və ayağın altında xəsarətlər var. Bu türməyə girəndə də bunu yazıblar. Ekspert özü gəlib bir dəfə biləyini verir, dizini vermir. Sonra keçiriləndə dizini verir, sonra belə götürək ki, ayaqlarının altını verir. Yaxşı, mən anlaya bilmirəm. Niyə vermirsən? Sən əgər həqiqətən də məhkəmə tibbi ekspertisənsə, niyə düzgün rəy vermirsən? Niyə prokurorluğun göstərişinə oturub durursansə? Hansı səbəbə görə? Bunların hamısı, mən bu söz deyim, aydınlaşdırılmalıdır, araşdırılmalıdır. Sonra da götürür, bəzi illər belə götürür ki, ağlarına gələn bir şey yazılır. Mən də deyirəm ki, mən 14-də vəsadət vermişəm, onun üzərində xəsarətlər olub. Həmən xəsarətlərin lokalizasiyasını göstərmişəm, türməyə girəndə də həmən yeri göstəriblər, ekspert həmən yeri göstərir. Yaxşı, mən 14-də harada bilirdim bunu? Haradan bilirdim? Ki, bu 16-sında, 17-sində ekspertizadan keçirik, bunda o xəsarətlər filan yerdə olacaq. Nə bilirdim mən bunları? Yəni, mənim dediklərimi bir dənəsini nəzərə aldılar. Yox, heç vecinə də qoyum. Mən vəsadət vermişdim ki, sübutlar siyasına çıxarsın da ifadə. Sonra deyirəm ki, təhsiləndirilən şəxs ifadəsində qeyd elədiyi digər bir xüsusat ondan ibarətdir ki, təhsiləndirilən şəxs deyir ki, telefonu evdə qoymuşam. Təqsirləndirilən şəxs yalandan deyir, çünki anten dairəsi fərqli göstərir. Təqsirləndirilən şəxs deyir ki, mən həmən vaxtı getmişəm toyuqçuya atxod yatırmaya və quçuda hərbisiyə getmişəm olur. Həqiqətən də, mən bir söz deyim sizə, o dedi ki, mən orada işləyən adamı çağıranda, siz fikir verin anten dairəsindən, bizim ikimizi də bir yerdə göstərir. Mənim telefonum Çaxkənd dolu baxır. Görürsünüz, ikimiz də anten dairələri eyni göstərir. Yaxşı, mənim telefonum evdə olubsa, mən həyat yoldaşıma həmən vaxtı zəng eləmişəm. Mənim həyat yoldaşımın telefonu evdə qalmışsa, bəni niyə quçu da göstərir? Yəni, bu ciddi bir argument idi. Bir qurama işi idi yəni. Bəli, ciddi bir argument idi və eyni zamanda da siz orada mənim məsələni qeyd edədim ki, onun telefonundan hansı ki mesaj çıxmışdı ki, 21:37-də bu adam mesajla bir dənə jurnalistdən yazışıbdı. Telefon da belə götürək ki, Yevlağı göstərmir, orada olub. Deməli, təqsirləndirilən şəxs ölüm baş verən vaxtı, ölüm baş verən vaxtı orada olub. Bəli, mən dedim ki, hətta onun yaxın münasibətdə olduğu bir qadınla danışıb, o özü müəllimdir, məktəb direktoru ilə danışıb, o özü müəllimdir, təhsil idarəsinin işçisi ilə danışıb. Yəni, bunu mən qeyd edirəm ki, bu adamlar bunun çevrəsində olan adamlardır da. Yəni, görürsünüz ki, bunlarla danışıb. Bu da onu təsdiq edir ki, bununla danışıblar. Yaxşı, təqsirləndirilən şəxsin əvəzində mən vəsadət verdim ki, bunları çağır, dindir. Çağır, dindir, görə bununla danışırlar mı? Təmin eləmədi. O harada, belə götürəndir. Təqsirləndirilən şəxsin ziyanına olan şeylər var idi, onları təmin eləyirdi. Bu açıqca mən bu söyləyəm, mən başa düşənmərəm. Bunlar belə götürəndə, burada oturublar, təqsirləndirilən şəxsin belə götürək ki, ədaləti mühakimə eləməyə, yoxsa devlət ittihamçısını, prokurorun ağzından nə çıxır onu təsdiq eləməyə. Bunları aydınlaşdırmaq lazımdır, bunları da bir maraqlamaq lazımdır. Sən bu günləri ölkədə sabitlik yaranması üçün ədalətli məhkəmə sistemi olmalıdır ki, insanlar devlətdən, devlət başçısından, hakimiyyətdən razı qalsın da. Yaxşı, sənin marağın belə çıxır ki, belə çıxır ki, sən özün devlətə qarşı çıxırsan ki, vətəndaşı devlətdən narazı salırsan, belə götür ki, hakimiyyətdə olan şəxsin qarşı qaldırmış olursan ki... Həm də dövlətə eyni zamanda xərcə sarsan, Avropa məhkəməsinə qədər uzandıqda... İndi yox, mən dedim odur ki, nəyə görə? Sonra belə götür ki, neçə dənəsi mən kompensasiya alıblar bəraətlə bağlı. Niyə dövlət büdcəsindən ziyan vurulmalıdır? Sənin dövlət büdcəsindən o boyda maaş alıb yerisən də, ona ziyan vurmadı, qoy maaşını artırsınlar, git, daha çox maaş alıyor da. Yəni, məsələnin kökü buradadır ki, mən bir söz deyim belə götürək ki, heç bir əsas olmadan, heç bir sübut olmadan götürdülər azadlıqdan məhrum etmə cəzası. Verdilər 19 il, onun 4 dənə uşağı var, ailəsi var, heç nə, dağıtdılar. Bir ailəni yaşdı. Bir ailəni dağıtdı, tulladı orada, mən bu söz deyim sizə. Yəni, söhbət bundan gedir ki, mən demirəm, əgər cinayət edibsə bunu tut. Uşaqlar da nəzərə alınmadı. Tut! Başa düşmüş uşaqları ölüm işindən nəzərə də alın. Əgər sübut edirsənsə, get tut. Axı, eləyə bilmirsən sübut. Yaxşı, mən deyirəm ki, müstəntiq təqsirləndirilən şəxsə bələdçilik eləyir. Rafael Əliyev başı ilə təsdiqləyir, sonra gəyib başqa şey çıxardır. Yaxşı, mən bir şey başa düşə bilmirəm. Mən... Hər şeyi yazırıq, hər şeyi qeyd edirik. Deyirlər ki, fikir verin, götürüb özləri qəstən, bütün Azərbaycan Respublikasının cinayət məcəlisində nə qədər ölümlə bağlı maddələr var, hamısını yazıblar ora. Nədir prinsip? Deyir ki, biz ağırla veririk, məhkəmə keçsin yüngülə. Məhkəmə yüngülə keçsin ki, protest-protestində alınca. Niyə? Yox, bunları bir otuzdurub başa salmalı. Sənin Azərbaycan Respublikası vətəndaşı ilə nədir problemi? Nədir istədiyin? Niyə bu adama ağır maddə verməlisən?
nədir sənin istəklərin? Bunu mənə izah eləsin də. Nəyə görə? Sən harda hansısan qanunla işləmirsən. Qanunla işləmirsən. Yaxşı 126 122 altını əgər Yevlax rayon prokurorluğu bilmirsə 122 5-i 122 altını belə götürək 2 4-ün mahiyyətini anlamırsa bu adam niyə prokuror işləməlidir? Bu adamın belə götürək ki hüquqi nəzəriyyəsi yerində deyir bunları. Hansı ki, mən o vəsadəti 1-ci İnstansiya Məhkəməsində göstərmişdim. Təmin eləmədi. Mən bu söyləyəm, gəlirlər burada. İndi bu adamlar haqqında niyə tədbir görmüş? Şəxsə niyə ağır maddənə ittiham vermişsən? Nəyə görə şəxsi belə götürək ki, aparıb döydürüb boynuna cinayət qoydurmuşsan? Nəyə görə? Yaxşı, gəlin görək, mən bu söz deyirəm. Bir şəxsi heç nədən aparıb döyüb belinə ölüm qoymaq nəyə sığır bu? Yaxşı, bunun adını nə qoyaq? Mən bir şey deyim, bunların məqsədi nədir? Nə demək istəyirlər? Yoxşu, mən boşa düşürüm, o uğurluq edir və ged o uğurluqla tut, cəzalandırır, lap belə o sansiyada nəzərdə tutulan cəzanın lap yüksək həddini ver. Boşa düşdü, ya, eləmədiyi şey vermə də buna. İkinci məsələ nədən ibarət? Deyirəm ki, təqsirləndirilən şəxs deyir ki, mən qızıl zinət əşyaları olamışam. İttiham da verilib 14.900 manatdır. Lətif deyir ki, bunun 4-5 min qızıl olur. Evdən 21 adda qızıl tapılır. Qızlarına verilir. Lətif deyir ki, qalan qızıllarda Sərfinazla deməli ki, Vüsaliyyənin kreditinə qoyulur. Vəsadət verdim ki, banklardan onların krediti çıxarsın, qızılların adları göstərsin, görək hansı qızıllardır. Vəsadəti təmin eləmədi. Bəli. Çünki eləmir də bu məhkəmə yalnız verilən ittihamı təsdiq eləməklə məşğul. Əgər bu belə götürək ki, mən bir söz deyim sənə, bu təsdiq edəcəksə bu məhkəməni yaradıb dövlətin büdcəsindən bura niyə pul xərcləyirlər? Nəyə görə? Mən başa düşə bilmədim. Yəni, devləti niyə bu qədər zərərə salırlar? Elə belə götürək, ittihamçı durub hər şey eləyərdi də, durub oxuyardı, qutarıb gedərdi. Nasıl bir xalq məhkəməsi eləsinlər? Siz fikir verin, ittihamçı nə deyir? Deyir ki, ittihamçının vəzifəsi budur da. Bunlar hələ cinayət prosessual məcəllədə göstərilən vəzifələrini bilmirlər ki, devlət ittihamçısı verilən ittihamdan asılı deyil, o ittihamdan geri də götürə bilər, onunla imtina da eləyə bilər. Görürsünüz? Bunlar artıq bilsə nə deyir? Deyirlər ki, oradan nə gəlibsə, biz onu müdafiə eləməliyik. Artıq bunlar belə formalaşıblar, amma bu belə deyil. Sən görürsən ki, sübuta yetirilmir, ittihamdan imtina elə. Nəyə görə eləməməlisən? Sən Azərbaycan Respublikasının vətəndaşının keşiyində durmamısan, qanunların keşiyində durmamısan, götür imtina elə də. Niyə eləmirsən? Deyir, görürsən nə deyir? Deyir ki, mən eləyə bilmərəm. Baxdınız da, açıq deyir. Deyir, eləmirəm mən. Mən ittihamçının vəzifəsi nədir? İttiham eləməkdir də. Yəni bunlar fikirləşmir ki, qanunsuz ittiham eləmək olmaz. Eləyirsən qanunla elə. Bu digər bir məsələ. Qızıllarla bağlı deyirəm, yaxşı. Bu adam açdı dedi ki, mən bunun filan miqdarında filan kəsə verdim. Bəs yaxşı qalanları nə edib? Bunu da deyirdi, onsuz da deyib də bunları. Yəni ikincisi də ki, mən bir şey deyim sizə, orada göstərir ki, Trosepti, Reçetsepti, mən başqa şey. Bunlar hanı? Hara verib bunları? Yaxşı bu adam niyə gedib belə götürür? Birinci dəfə düzgün ifadə vermişdi ki, götürək ki, bu qızıl satana vermiş. Ki, mənim bir dostum var da 2015-ci ildə, eşitsən məni, yəni qızıl satıram, dostum özü də deyir ki, mənim adımı zadə dəftərə salmayıb da, düzdür. Bu ki, daha əlverişli bir adamdır da mənim üçün. Niyə buna satmıram hamısını, sonra gedirəm unvermaqda, unvermaqda da olan deyir ki, hə, tanımadım adam. Unvermaqda da olan deyir ki, mən buna qızıl zat verməyim, mən qızıl satan deyiləm. Niyə? Hazır əlverişli də buna satardım da hamısını, əgər satmışamsa, düzdür. Hamısını ona verərdim. Çünki tanıyırıq bir-biri. 2015-dən qəli tanışlığımız var. Niyə satmırdı? İkincisi demirdi ki, bıçaqla vurmaq, bıçağı buradan almışam. Hanı bıçaq xəsarətləri? Yoxdur axı. Tapılmayıb bıçaq xəsarətləri. Bəli, ekspert də dedi ki, bədəndə dolu qanlı idi. Yox idi, dolu qanlı idi, qan itirmə yox idi. Hallardan gələn isə dedi ki, qısa qapanmadan başlayıb. Mən durub deyirəm ki, şəxsin üzərində xəsarət yoxdursa, daxili orqanlar salamatdırsa, qan itirmə yoxdursa, deməli təqsirləndirilən şəxs, hətta o bıçaq xəsarəti ona yetirilmiş olsa dərin olmayıb. Deməli bunun sağlamlıq durumu yerindədir. Yəni sağ qalmışdı da. Üstünə benzin atıb gedəndə bu adam durub çığırmalı idi da. Ən azından bir hay-küy salmalı. Çünki bu yanır da. Ən azından sinir sistemi oyanmalı idi da. Gördünüz? Baxmadı. Yəni o dediklərimizi tulladı buraya. Deyir, sənin dediyin mən eşitmirəm. Yəni, sən nə deyirsən deyir, mənim vecimə də deyir, mən bildiyimi eləyəcəm. Aydındır, belə olan halda bu adamların haqqında ölçü götürülməlidir. Yəni, yeni məhkəmə hüquq şurası formalaşıbdır, yeni Ali Məhkəməyə sədir qoyulubdur və Ali Məhkəmədə də bildiyimiz qədərcə islahatlar aparılır. Və mən bildiyim qədərincə artıq Ali Məhkəmədə əvvəlki vəziyyət yoxdur, belə götürək, müsbət irəlilər. Bu adamların haqqında ölçü götürməlidirlər ki, sən məhkəmə sisteminin niyə belə götürəndə nüfuzuna xəbər... Niyə salırsan? Niyə sən məhkəmə sistemini prokurorluğun ofisinə çevirmişsən? Nəyə görə? Bunların haqqında düşünmək lazımdır.
Bunların haqqında ölçü götürmək lazımdır. Yəni bunlar hamısı mən hesab edirəm ki, cəmiyyətdə haqlı narazılığa gətirib çıxarır. Və bu narazılığın qabağını kəsmək üçün insanları idarə eləmək lazım deyil, insanların istəklərini idarə eləmək lazım. İnsanlar nə istəyir onu bilir. İnsanlar həqiqət istəyir, doğrunu istəyir. Ver də ona. Sənə də ora 30 durublar, sənə də maaş verici deyiblər. Git vətəndaşın belə götür, qanunla işinə bax, onun haqqında ədalətli qərar çıxarlar. Niyə eləmirsən? Nədir səbəb? Deməli, sənin özünün haradasa, belə çıxır ki, yəni belə çıxır ki, bu dövlətdən insanları narazı salmaqda haradasa bir marağın var da. Belə çıxır da. Yəni, mən bunu başqa cür görə bilmirəm. Yəni, mən bunu belə görürəm. Ona görə də mən hesab edirəm ki, bunlar dərindən araşdırmalıdır belə adamları. Fəaliyyəti ki, görək, sən keçən dəfə birini qanunsuz ölümdən tutmuşsan, indi birini tutursan, nədir sənin marağın? Nədir səbəb? Bu artıq neçənci haldır? Neçənci haldır bunlar baş verir. Nəyə görə qanun? Biri var ki, narkotika ilə tutasan, biri var xuliqanlıqla tutasan, nə bilim, dələduzluqla tutasan, sən adamı 19 il nə deməkdir, şəxsi sən ölümə göndərirsən. Sən bununla haqqı məsuliyyətli olmalısan. Bir onu yox, bütün sən bir ailəni. Dedikdə, yox, biri var ki, haqlıdır. İndi onu yazdığı hökmü qoyacam da mən qabağıma. Keçən dəfə orada deyənin biri özü idi ki, bıçağı sən demirsən. Mən də axırıncı dəfə deyim, bəli, bıçağı o demiş, tanı bıçaq xəsarəti. Göstərdi mənə. Niyə göstərəm mənə? Xəsarət yoxdur axı. Çünki işgəncə altında yalan ifadə edir. Amma onun ölümünə səbəb... Diktə olunan ifadə edir. Onun ölümünə səbəb dördüncü belə götə termit yanığıdır da, ağır dərəcədir. Ondan ölüb də şəxs, şoka düşüb də, yanğın şokundan ölüb də. Mən deyirəm ki, təqsirləndirilən şəxs orada olmayıb. Bəli, Lətif deyir ki, mən olub və... bir yerdə çıxmışam. Deyirəm, təqsirləndirilən şəxs deyir, Lətif tək çıxmış. Deməli, təqsirləndirilən şəxs onu görməyib. Bu bir, orada olmayıb. İkincisi deyirəm ki, Lətif deyir ki, o dedi ki, gedib bir saat yatacam, əfsanənin də toyunda pişirilən yeməkdən xoşum gəlmir, özüm yemək pişirib aparacaq. Düzdür, qazın farsunkası yoxdur ortada. Ekspert gəldi deyir ki, qaz dağılmış vəziyyətdə idi, yazıcıdadır ki, bəli, parçalanmışdı. Parçalanmışdı. Mən də deyirəm ki, qazın farsunkası niyə oğurlanıb, niyə yoxdur ortada. Mən quldurluğa getmişdim, deyir ki, ifadəsində mən onun qulağındakı qızıl sırqanı götürə bilməm. Deyirəm ki, niyə sual vermişsən ki, təsirləndən şəxsən, nə mani olurdu o sırqanı oradan çıxartmağa? Bilsin, niyə çıxartmamışsan? İkincisi, 21 adda mən qızıl gedib götürməyə getmişim. Niyə 21 adda qızıl qalıb orada? Ha? Lətif də ifadəsində deyir ki, o qızılları götürüb vermişəm Vüsaliyyə, bir qismində vermişəm şeyə. Banka qoyub pul götürüblər. Bəli, banka qoyub pul götürüblər. Biz də deyirik, get bankdakı sənədləri çıxar da vəsadəti təmin eləmir. Niyə? Niyə təmin eləmirsən? İndi mən apelyasiyada elətdirəcəm onu. Elətdirəcəm. Onu mən apelyasiya üçün zəmin alam. Mən bunlardan açıq mən sizə deyim ki, mən birinci gündən sədirlik ilə başda olmaqla ittiham mövqeyi tutmuşdular. Təqsirləndirilən şəxsə düşmən gözündə baxırdılar. Açıq deyirəm sizə. Və siz də gördünüz ki, axırda hansı nəticəyə gəldi çıxardı. Mən bunları gözləyirdim. 5 dəqiqə hökm verildi. Onlar artıq əvvəlcədən bu şeydə köçlənmişlər ki, mən səni tutacağam. Mən səni tutacağam. Aydındır? Və öz də hətta keçən dəfə də fikir verdi, bilirsən nədir? Dedi, get nə istəyirsən elə. Mən sədirliyi yaxşı eləyirəm. Ayadızdadır. Mənə açıqca deyir ki, yaxşı eləyirəm. Nə demək istəyirsən? Bu yaxşı eləyirəm sözü heç hüquqi tərəfini qoyuram bir də. Birincisi, hüquqi baxımdan hakim onu deməlidir. İkincisi də bunun etik və əxlaqı baxımdan yaxşı eləyirəm sözü yaxşı haldır. Bunu məhkəmə hakimi, məhkəmə işçisi deməli deyil. Bunu ola bilər ki, mən bu sözü başqa-başqa adamlar bunu işlədə bilər. Amma mən onu yaraşdırmıram. Yaxşı eləyirəm nədir? Hara sığır bu yaxşı eləyirəm sözü? Heç ora. Yəni mən burada yəni sizi yormaq istəmirəm. Kifayət qədər mən çıxışlarımı eləmişəm. Mən apellyasiya şikayəti də verəcəm. Sübutlarla bağlı, sübutların çıxarılması ilə bağlı. Əksəriyyətini demişəm, mən bu sözü deyim. Əsaslandırmışam fikrini. Həmişə belə olub, yenə də belə elədilər. Mən yenə deyirəm, mənim dediyim ondan ibarətdir ki, mən inanıram ki, Ali Məhkəmədə bu məsələ ciddi formada araşdırılacaq. Mən apellyasiya məhkəməsində heç nə gözləmirəm. Mən açıq deyirəm sizə. Çünki bunları mən görmüşəm. Bunlar da belə götürək ki, aşağıdan nə gəlir onu təsdiq edib keçirilir. Mən Ali Məhkəməyə inanıram. Ali Məhkəmənin bugünkü durumu məndə bu sözləri deməyə əsas verir ki, orada ədalətli məhkəmə araşdırması aparılacaq və sonda ədalət qalib gələcək. Heç kim belə götürəndə ağlı başında olan hüquqşünas, ağlı başında olan hakim qanunsuz yerə kimisə tutmalı deyil. Mən belə anlayıram və indi bəziləri deyəcək ki, Azərbaycan cəmiyyətində bir şey otuzdurulub ki, ölümə görə elə belə adam tuturlar. Bəli, tuturlar. Nə təhkil Səxavət Orucovu, Şahik Həsənovu götürdülər, 20 il azadlıqdan məhrum elədilər, indi Avropa Məhkəməsi icraata götürüb. Nə təhkil Polad İsmailovu götürdülər, 11 il azadlıqdan məhrum elədilər, Ali Məhkəmə ləğv elədi.
Aydın değil mi Əmdin? Onunla da əlavə belə götürək ki, neçə dənə yüzlərlə bəlkə də iş var. Məndə hamısı ki, bəraət alıb bunlar. Bunlar da o Elnur Hüseynov da həmin qurbanlardan biridir. Hələ Elnur Hüseynovdan başqa qurbanlar var. Qirin Şəhriyar var. O orada tutulubdur. Güya ki 2008-ci ildə cinayətin üstünü açıblar. Heç deməm. Bir dənəsi Rusiyadan gəlibdi. Orada da problemlər var. Heç deməm. Əsərləti belədir. Götürürlər elə. Nə gəldi? Burada ölüm söhbəti də varsa hakim qorxur. Bəs bilirsən, burada ölümdən söhbət gedir. Nə olur olsun biz bunu keçməyə. Elə deyil axı. Sən araşdır gör sübut eləyə bilirmi bu? İddianın tərəfi sübut eləməlidir. Sübut eləyə bilirdi orada. Durub ağlına gələni danışırdı orada. İddiamı üzründən oxuyurdu. Hansı ki o iddiam dediyim kimi götürüb yazıb azıq ağır xəsarət ürəyinə yetirdi. Ürəyi də müayinə edilib, ürəkdə xəsarət yoxdur. Bunu nətər deyirsən sən? Götürdü o formada da oxudu ha. Ekspert dedi ki, bədən üzvləri oturdu, oxudu. O deməkdir ki, yaxşı eləyirəm. O yaxşı eləyirəm sözü burada da özü deyir ki, mən belə istəyirəm. Gördüm onun dəstəkçilərini getdilər, təsdiq elədilər, gəldilər ora. Siz fikir verməzsiniz, təqsirləndirən şəxsi ümumiyyətcə qoymurlar danışmağa. Ümumiyyətlə hökm hazırlanması üçün məhkəmə ən azı bir az vaxt götürməli idi. 5 dəqiqəyə çıxışlardan sonra hökm hazırlandı. Bu onu göstərir ki, əvvəlcədən hazırlanmışdı hökm. Mən yenə deyirəm, məhkəmə belə götürək ki, o hökmdən çıxarışı tez bir zamanda da verə bilər. Hökm hazır, yəqin ki, hökm hazır deyil. Çünki sistemi otuzdurmayıblar, amma dediyim kimi hökmdən çıxarışı da verə bilər. Məsələ ondan ibarətdir ki, məsələ ondan ibarətdir ki, biz sübutlarımızı ortaya qoyduq, biz faktlarla danışdıq, biz hüquqşünası, biz götürüb dağdan, bağdan, səlahiyyətimizə aid olmayan şeylərdən danışmadıq. Biz fakt qoyduq ortaya, ona cavab almadıq. Və cavab almadığımıza görə də, yəni ki, haradasa onun cavabını tapacaq. İnşallah bu yönümdə öz işlərimizi davam elətdirəcəyik və inanıram ki, sonunda biz ədalətə vara biləcəyik. Sağ olun. Təşəkkür edirəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün Şəki məhkəmə kompleksində Şəki Ağır Cinayətlər Məhkəməsinin hakimi Rəfail Əliyevin sədirliyi ilə 2021-ci il aprelin 14-də Yevlağın aşağı Bucaq kəndində qısa qapanma nəticəsində cücə sexində dünyasını dəyişən 4-cü dərəcəli yanıqla dünyasını dəyişən Səidə Hüseynovanı qətlə yetirməkdə ittiham olunan Kəbəcər rayon sakini fizika müəllimi Elnur Hüseynovun məhkəmə prosesi keçirildiyi məhkəmə prosesində öncə məhkəmə çıxışlara şərait yaratdı, söz verdi, dövlət ittihamçısı çıxış elədi, ittiham aktını olduğu kimi oxudu və bildirdi ki, Elnur Hüseynova 20 il cəza verilsin. Daha sonra Elnur Hüseynovun müdafiəçisi Zabil Qəhrəmanov çox mükəmməl bir çıxış elədi. Bütün məhkəmə prosesində baş verilən sübutlar, sübutların sıradan çıxarılması üçün əsaslandırılmalar, baş verənlər, niyə görə Elnur Hüseynov bəraət almalı, bütün bunlarla bağlı o qədər mükəmməl çıxış etdi ki, hətta məhkəmə heyəti səsini çıxartmadan qulaq asırdı. Zalda milçək uçsa səsi gələrdi. O qədər diqqətlə qulaq asılırdı və müdafiəçi öz çıxışını o qədər gözəl əsaslandırırdı ki, əslində bu müdafiədən sonra Elnur Hüseynov bəraətlə bu zaldan çıxıb evinə getməli idi. Amma çox qəribə işlər baş verir, eləcə də bütün məhkəmə sistemində bu cür hallar baş verir. İlkin Süleymanovın məhkəmə prosesində, bugün Elnur Hüseynovın məhkəmə prosesində, onlarla Elnurların, yüzlərlə İlkin Süleymanovların məhkəmələrində baxmayaraq ki, məhkəmədə müdafiə tərəfi müdafiə etdiyi şəxsin günahsızlığını sübuta yetirmək üçün məhkəmə araşdırmasına kifayət qədər argumentlər göstərir, araşdırma qoyur ortaya, lakin sonda bəlli olur ki, məhkəmə ya 59 saniyə ya 5 dəqiqəyə hökm oxuyur və bir insanın həyatını qaraldır. Buradan bu nəticəyə gəlinir ki, demək ki, dövlət ittihamçısı nə istəyirsə, məhkəmə onun quludur. Məhkəmə isə Azərbaycanda azaddır, müstəqildir. Amma müstəqildirmi? Bu cür məhkəmə proseslərində gedən məhkəmə prosesləri canlı olaraq işıqlandırılardısa, mən 100% əminəm, 1000000% əminəm ki, bu məhkəmə heyətinin əynindən mantiyası çıxarılardı.
mantiyalar bir iki dəfə çıxarılsa, inanın ki, məhkəmələr ədalətli hökum verəcək, təzyiq altına düşməyəcək. Onlar da şiddətə məruz qalırlar, belə çıxır ki, dövlət ittihamçıları tərəfindən. Axı, məhkəmə daha böyük səlahiyyətə malikdir. Nəinki dövlət ittihamçısı. Dövlət ittihamçının yazdığı hər şey Quran kəlamı deyil ki. Bəs bu konstitusiya nədən ötürüdür? Bəs Azərbaycan qanunları nədən ötürüdür? İnsan haqlarının qorunması nədən ötürüdür? Əgər həqiqətən Azərbaycanda məhkəmələr öz qanunları ilə işləyirsə, bax bu gördüyünüz binaya, görürsünüz necə qəşəng binadır, görürsünüz də, bax görürsünüz, kompleksdir. Bunun biri də Sumqayıtda var. Şəki Apellyasiya Məhkəməsi, Şəki Ağır Cinayətlər Məhkəməsi, Şəki İnzibati Məhkəməsi, həmçinin Şəki Rayon Məhkəməsi, Şəki Komersiya Məhkəməsi. Bax, bu binada yerləşir. Burada 100-dən çox bəlkə hakim, onun iki qatı qədər artıq digər inzibati işçilər var ki, dövlətin ayırdığı maaşla işləyirlər. Və bu hakimlər kifayət qədər maaşı ondan ötürü almırlar ki, elə dövlət ittihamçısı nə dedi? Tamam, getdi. Və bu araşdırmanı niyə görə eləyirdiniz? O zaman elə səlahiyyətləri, məhkəmələrin bütün səlahiyyətlərini dövlət ittihamçılarına verin, bitsin, getsin. İttiham aktı var, qərar çıxıb, ittiham yazılıb, cəza orada nə tələb olunursa elə dövlət ittiham idarəsində verilsin və oradan türməyə göndərilsin. Məhkəmələr ləğv edilsin. Əgər məhkəmələr öz işinin öhdəsindən gəlmirsə, məhkəmələr ləğv edilsin. Onlara xərclənən pula isə xalq iclasçıları yaradılsın. Xalq iclasçıları, inanın ki, xalq iclasçıları olarsa, hər kəs cinayətkar cəzasını alar, cinayət etməyən isə bəraətini alar. Və bugün baş verənlər bir daha göstərdi ki, Azərbaycanda bu cür hallar 1-2 deyil. Dövlət ittihamçısı nə yazdısa qüvvədə qalmalıdır. Bitti, getdi. Bu hansı qanunda yazılıb? Və niyə onu da məhkəməyə göndərirlər işi? Niyə məhkəmə araşdırmasına verirlər? Niyə deyirlər ki, verdiyin istintaqda verdiyin ifadə yox, məhkəmədə verdiyin ifadə əsas sayılır. O əsas sayılırdısa, bax, bugün Elnur Hüseynov çıxışında bildirdi ki, onu necə məhkəməyə aparıblar. Məhkəmədə 200 manat cərimə olunub, evinə getmək istədiyi vaxt qoluna qandal vurulub, Göygöl rayon polis idarəsinə aparılıb, orada işgəncə verilib, işgəncədən sonra onu götürüb bir başqa yerə transfer eləyiblər, orada da işgəncə alıb və bu işgəncələrdən canını qutarmaq üçün ona deyilənlərə, yazılanların altına imza atıb və adamın ayağının altına döyüblər, adamı asıblar qollarından, biləklərindən. Ekspert də, məhkəmə tibb ekspertizisinin rəyi də var ki, həqiqətən də adam işgəncə alıb. Əgər işgəncə alıbsa, işgəncə altında ifadə veribsə və adam bugün məhkəməyə böyük ümidlə baxıb haqqını tələb edirsə və bu haqq yerinə yetirilmirsə, valla bu məhkəmələr ləv olunsun. Ləv olunsun, prokurorluq olsun, polis olsun, polis tutsun versin prokurora, prokuror da istədiyi iddiamı versin, göndərsin türmələrə, bütün ölkəni türməyə çevirin, bütün milləti yığın oraq, tərsin geçsin, olsun böyük bir həbsxana. Bu həbsxanalarda yer yox deyə, kimi gəli tutub soxursunuz içəriyə, bəs dövlət onun üçün də pul ayrılır, hər məhbusun saxlanması üçün pullar ayrılır. Məhbusun təkcə içəriyə soxmaqla iş bitmir ki. Hə, bu başqa məsələdir ki, məhbusların üzərindən də bu ölüm düşərgələrində, bu cəza çəkmə müəssisələrində nə pullar yığılır, nə pullar. Ayıb yəni, bu Azərbaycan qanunlarını bu Milli Məclis müzakirəyə çıxardır, onu prezident təsdiqləyir. Siz prezidentə hörmətsizlik eləyirsiniz. Siz ali orqan olan Milli Məclisə, onun çıxartdığı qanunlara hörmətsizlik eləyirsiniz. Yəqin ki, zaman gələcək Azərbaycanda da bu mantiyanı qürurla geyinən şərəfli hakimlər həqiqətən insanların günahı olub-olmamasını müəyyənləşdirəcək və ona uyğun cəza və ya bəraət verəcəklər.